Ölkədə ünvanlı sosial yardımın əhatə dairəsi ciddi şəkildə artırılıb və bugün həmin yardımları alan şəxslərin sayı 300 minə yaxınlaşıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentdə keçirilən konfransda bu barədə məlumat verib, bildirib ki, ölkədə yaşayış minimumu 246 manatdır. Bunun iki qat məbləğində isə əhaliyə ünvanlı sosial yardım ödənilir. Gənclər arasında işsizliyin daha yüksək olması məsələsinə gəlincə, Sahil Babayev qeyd edib ki, bu bütün dünya ölkələri üçün xarakterik aldı. Dünyanın hər yerində gənclərin iş tapması çətindir. Lakin işsizliyin azaldılması üçün bir çox proqramlar üzərində iş aparılır. Nazir pensiya yaşı azaldıla bilərmi sualına isə cavab verib ki, Azərbaycanda effektiv pensiya yaşı 62-dir. 65 yaş normativ yaşdır. Pensiya yaşına çatmadan vəfat edən vətəndaşların kapitalının aqibəti məsələsinə toxunan nazir deyib ki, bugün 200 minə yaxın vətəndaş məhz ailə başçısını itirməyə görə pensiya alır. Yəni o kapital heç bir yerə itmir. O kapital əmək qabiliyyətli şəxslərin pensiyasının ödənilməsinə gedir. Sahil Babayev yaxın zamanlarda Şuşada dost mərkəzi açılacağını da qeyd edib. Şuşada dost mərkəzinin fəaliyyətə başlanması planlaşdırılır. Eyni zamanda dost inklüziv inkişaf yaradıcılıq şəbəkəsi də genişləndirilir. Bərdə və İsmayıllıda inklüziv mərkəzlərin yaradılması istiqamətində işlər yekunlaşdırılır. Paralel olaraq sosial xidmətlərin elektronlaşması sahəsində də mühüm nailiyyətlər əldə edildi. 140 xidmət tam şəkildə elektronlaşıldı. 9 ay ərzində Nazirliyin elektron xidmətlərindən toplam olaraq götürsə 278 milyon xidmət göstərilibdir.